Bir neçə gün öncə 50-in təyini mərkəzi qarşısında yolda uzanaraq etiraz edən 2-ci Qarabağ döyüşlərində iştirak etmiş Laçın rayon sakini Babək Mürsəlov bu etirazının səbəbi və problemləri barədə kanalımıza müsahibə verib. Onun sözlərinə görə döyüşlər zamanı yaralandıqdan sonra bir neçə gün hospitalda müalicə alıb və ayaq sinir hüceyrələrinin 90% işləmir. Lakin bu səbəbdən ona verilməli olan əlilliyi ala bilmir. Təfərrüatlar video reportajda. Mürsəlov Babək Albəndoğlu 2020-ci il Vətən müharibəsinin iştirakçısı və eyni zamanda Vətən müharibəsinin qazisiyəm. Bu da mənim hərbi həkim komissiyasının qərarıdır. Bax, gördüyünüz kimi. İndi bu qərar haqqında da sizə bir məlumat verəcəm. Burada yazılıbdır ki, partlayış yaralanmasıdır. 04.11.2020-ci il nəticəsində sağ bud və budun bayır dəri sinirlərinin posttravmatik nevropatiyasının qalıq əlaməti, sağ aşağı ətrafın funksiyasının mühüm dərəcədə pozulması ilə 27 B ilə mənim xəsarətim qeydə alınıbdır. 27 B o deməkdir ki, yəni hansı bir ətrafın deməli işləməməsi ilə bağlıdır. Yəni mənim sağ qılçım parezdir. Bu sağ qılçımın parezi haqqında da sənətimdə qeyd olunubdur. Və burada yazılıbdır ki, mülayim dərəcədə pozulması ilə. Deməli, Müdafiə Nazirliyinin verdiyi sənətdə 3 tür termin var. Mühüm dərəcədə pozulma, yəni ağır dərəcədə xəsarətdir. Mülayim dərəcədə pozulma, deməli, orta ağırdır. Bir də cüzi pozulma, yəni yüngül dərəcədə pozulmadır. Və eyni zamanda burada yazılıbdır ki, sülh dövründə hərbi xidmətə yararsız. Yəni, bu mənim əlilliyimin verilməsinə bir əsasdır bu. Əsas verir ki, mən əlilliyim, mənim verilməlidir. Burada da yazılır ki, hərbi həkim komissiyasının qərarı. Hərbi travmadır. Azərbaycan Respublikasının müdafiəsi zamanı almışdır. Yəni, mən bu travmanı küçə döyüşündə almamışam. Bu travmanı Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə Laçın istiqamətində, Laçın rayonunun Xanallar kəndində birinci snayper gülləsi almışam qolumdan və snayper gülləsi qolumdan almağıma baxmayaraq saat yarım qan mənə apar-apara düşmənlə döyüşmüşəm və sonda düşmən minamiyot atıbdı, minamiyot mərmisi nəticəsində mən yaralanmışam və mənim yanımda Müdafiə Nazirliyinin Kəşfiyyat İdarəsinin rəis muavini Polkovnik Leytinat Ruslan Tağıyev şəhid olub, çiğinçi ilə mənlə şəhid olub. Bir mərmidən o şəhid olubdur, mən də yaralanmışam və bir nəfər də Gədəbəydən, amma adını bilmirəm, həmin oğlanda yaralanmışdı, uşaqlar mənə dedilər ki, sonda o da şəhid olubdur. Yəni, mən belə ağır döyüş yolu keçə-keçə, mənim əlliyimi burada vermirlər. O burada... Mənə deyirlər, sənin bu sənətin, deyirlər ki, bu sənətin... Burada deyirlər ki, bu sənət əlilliyə əsas vermir. Əlilliyə əsas... Verməməyi, bax, xanım, burada yazılıbdır ki, bax, mənim qılçım EMQ olunubdur, EMQ, bax, yazılıbdır ki, deməli, sağ fomeral sinir, sağ fomeral sütenus, letalias, nə bilim, bunlar nəyəsə şeydirində, EMQ-nin nəyəsə bu cavabıdır, deməli, paranel sinirinin motor keçiriciliyi yoxlandı, nəticə, sağ sütenus, Fomorialis leturus autoamputu emmiş, sağ femoral sinirdə verilən cərəyan nəticəsində latans dövrü uzanıb, amputu 90% artıq emmişdir. Yəni, bu o deməkdir ki, mənim bu qılçımda 10% sinir işləyir. Qalan sinirlərim hamısı qırılıbdır, zədələnibdir, məhv olubdur. Ona görə də bu sağ qılçımda quruma gedir. Bu qılçım parezdir. Həkimlər var, biri sücayət həkimdir, yəni mən onlara deyirəm, özünüzü təqdim edin, onlar özlərini hətta təqdim eləmirlər. Sanki bir, nətər deyim, gizlin iş görürlər. Telman həkim, onların sonradan mən adlarını öyrənmişəm. Telman həkim, bunlar mənlə qəsdi qərəz deyə durublar. Bunlara, yəni mənim verməyə pulum yoxdur, gücüm çatmır. Ona görə də bunlar mənim əlilliyimi vermirlər. Mən də
aidiyyatı qurumlara xahiş edirəm ki, bu rüşvət xor, bu korrupsiyoner, bunlar dal qapıdan, cəmaatdan pullar alırlar. Yəni bunlara xəstə adamlar yarımır. Xəstəliyi olmayan adamlardan pul alıb burada yaxşı deməli pul qazanırlar. Deməli altındakı bunların maşınlarında çəkmişəm. Lexus minirlər, Jeep minirlər. Bunlar kabinetdə otura-otura necə bu maşınları minirlər? 24% günün 25 saatını deyirəm. Əziyyət çəkən, fəhləli yediyən, başını stola döyən bir mütəxəssis Jeep minə bilmir. 150 minlik, 200 minlik. Bax, bunlar bu maşınları hardan alırlar? Bunlar elə bir sübutu budur ki, bu rüşvətlə yığılan bu maşınlardır, texnikalardır. Xahiş edirəm, aidiyyatı qurumlar bunlar haqqında ölçü götürülsünlər. Bunlar bir qaziyə belə zülüm verirlərsə, görün bu Azərbaycan xalqının bu dilsiz, ağızsız, yetim yesirinə hansı zülümü verirlər. Belə ədalətsizlik olar, belə haqsızlıq olar. Nə qədər biz bu haqsızlıqla uğraşacağıq? Cənab Prezident həmişə qaziləri deyir ki, diqqət mərkəzində olsun, belə olsun. Burada deməli bir qüvvələr var ki, bunlara imkan vermirlər. Konkret bunlara imkan vermirlər ki, biz əlilliyimizi alaq. Biz, mən artıq şey istəmirəm ki, dövlətdən mənə ayrılan pulu özümə çatmasını istəyirəm. İndi çox güman ki, bunlar mənim əlilliyimi təsdiq ediblər, pullarını da özləri yeyirlər. Ciblərinə alıb özləri qoyurlar. Mən buradan aldığım, yəni sonra çıxa bilər ki, biz diqqət göstərmişik, qayğı göstərmişik. Bəli, Müdafiə Nazirliyinin verdiyi sənət əsasında mən 2750 manat ağır xəsarətlə, bax burada da yazılıbdır, bax, xahiş edirəm göstərin, 2750 azın. Bax, burada da yazılıb, bax, deməli, ödənişin məbləği bu şeyin, bankin sənətidir, sığorta şirkətinin mənə verdiyi sənətdir. Burada da yazılıb ki, 8-9-cu, yəni yaxın müddətdə almışam, Vətən müharibəsi, şəhid qazi üçün sığorta ödənişi. Yəni burada da bu yazılıbdır. Bu sənət 2750 manat mən sığorta almışam, ağır xəsarət almışam. 3 sürə xəsarət var. Yüngül xəsarət 550 manatdır, orta ağır xəsarət 1350 manatdır, ağır xəsarət də 2750 manatdır. Bu 2750 manat dövlətdən aldığım sığorta mənə deməyə əsas verir ki, mənim əlilliyim təsdiq olunmalıdır. Yəqin ki, bunlar təsdiq ediblər mənim əlilliyimi, amma pulu özləri alırlar, mənə pul çatmır. Ondan sonra yəni demək olar ki, belə deyək, hesab edirəm ki, yumuşalmalar ola bilər. Yəni, mən bunu hələ görməmişəm, amma hesab edirəm ki, yumuşalmalar olar. Azərbaycanın xalqından da artıq dərəcədə xahiş edirəm ki, mənim bu videomu maksimum dərəcədə paylaşın, qorxmayın, heç nədən çəkinməyin. Burada biz heç kimi, belə deyək, doğru dürüst adamları mühakimə eləmirik. Biz burada bir dəstə cinayətkar çeteni biraz ifşa eləməyə çalışırıq. Xahiş edirəm, bunun haqqında dövlət icra hakimiyyəti orqanları ölçü götürsünlər. Belə haqsızlıq, belə ədalətsizlik olmaz. Bunlar ətlə dırnağın arasına girən tikandılar. Bunlar çirk edib çıxmalıdırlar. Mən Ağcabədi rayonunda yaşayıram. Ağcabədi rayonunun arasında Taxta Körpü qəsəbəsində. Özüm Laçın rayonundanam. Gəlir çıxmışam bura. Düzəməli nə yol pulu tapa bilirik, nə gediş haqqı tapa bilirik. Mənim iş qabiliyyətimi itirmişəm. Konkret işləyə bilmirəm. Dövlətin mənə ayırdığı pulu tələb edirəm. Yəni istəyirəm ki, o dövlət mənə verdiyi pul sücayətin, telmanın və digər o nə bilim işbazların cibinə girməsin. Mənim öz cibimə girsin. Mənim bunlara verməyə pulum yoxdur. Mən sənətimi, doğru dürüst sənətimi haram edib yeyə bilmərəm. Mən bu əlilliyimi, yəni bir manatsız alacağım. Bir manatsız. Çünki bu mənim haqqımdır. Əgər verirsə sizə nikahlı verirsəm, onu yəqin ki, orada həkim komissiyası təyin eləməlidir. Mən hesab edirəm ki, mənə ikinci qrup verilməlidir. Bəs bununla bağlı rəsmi müraciətlər eləmişsiniz? Bəli, rəsmi müraciətlər də eləmişəm. Mənə, yəni, imtina gəlib, amma mən imtina gəlməyinə inanmıram. Onlar mənim əlilliyimi düzəldiblər, amma pullarını özləri alırlar. Aidiyyatı qurumlara nə demək istəyirsiniz? Aidiyyatı qurumlara da onu demək istəyirəm ki,
bu çete hakkında, bu cinayetkar deste hakkında ölçü götürsünler. Bunlara hasta adam lazım değil. Bunlara sağlam adamlar lazımdır ki. Bunlara pul versinler. Bunlar bu cipin daha bahalısını bilsinler. Bu Lexus'ların daha bahalısını bilsinler. Biz az kim adamlar bunlara sərf edemir. Bunlar hakkında ölçü götürürüz. Bu Sahil Babayev'in mətbuat xidmətinə bir cavab olarak da onu demək istəyirəm ki, dövlət mənə vətən müharibəsində yaralandığıma görə 2750 manat sığorta pulu ayırıb. Mənim müharibədə yaralandığımı cənab prezident şəxsən qiymətləndiribdi. Mənə cəsur döyüşçü medalı verib. Mənə Qubadlının azad olunmasına görə medal verib. Mənə Laçının azad olunmasına görə medalları ilə cənab prezident məni təltif edibdi. O, deməli, hesab edirəm ki, bu danışıqlarından xəcalət çəkər, o mətbuat xidməti vəzifəsindən istifa verib çıxış edər. Məni dəstəkləyən bütün Azərbaycan xalqının əllərindən öpürəm, onlar mənim hamısı ürəklərimdir. Mən bu canımı o vətəndaşlarımız üçün, dövlətimizin ərazi bütövlüyü üçün qoymuşam. Çox sağ olun, hər birinə dərin təşəkkürümü bildirirəm. Minnətdaram, Allah köməklər olsun. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.